Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda prospekt yolunun kənarında 3 otaqdan ibarət super təmirli bina evi çəkib təqdim edəcəm. Videonun sonuna qədər izləyin, mən sizə bütün otaqları təqdim edəcəm. 112 kvadratdan ibarətdir, xatırladım ki, daxil olduğu sağ tərəfdə bir otaq, iki tərəfə də balkonu var, gördüyünüz kimi tam təmirlidir. Buradan balkona çıxışdı, sonda balkonu çəkəcəm. Geniş bir koridor hissəsi var. İkinci bir otaq çəkib təqdim edirəm. Onda pəncərə düşür. Gördüyünüz kimi balkon hissəsinə baxır evimizin. Tam təmirlidir, 3 otaqdan ibarətdir. Xatırladım, 112 kvadratdır. Evimizin sanitar qovşağıdır. Qonaq otağıdır. Qonaq otağından balkona çıxışdı. Gördüyünüz kimi. Və evimizin belə deyim, çox üstün cəhətlərindən birini sizə çəkib təqdim edəcəm. Və mətbəx hissəsidir. Mətbəxdən və yataq otağından balkona çıxışdı. Hörmətli izləyicilər, evimizin ilkin olaraq satış qiyməti 62.000 manatdır. Real alıcı olarsa yerində endirim olacaq. Və mən sizə belə bir balkon çəkib təqdim edirəm. Baxın, hörmətli izləyicilər, evimizin belə bir balkonu var. Prospekt yoluna 10 metr, 20 metr aralıda 3 otaqlı, tam təmirli mənzildir. Hər iki tərəfdən balkona çıxış var. Gördüyünüz kimi. Çox, həddindən artıq çox geniş bir balkonu var. Balkonun üstünü bağlaya da bilərsiniz. Hörmətli izləyicilər, sizin də Xırdalanda eviniz, mülkünüz varsa satışını bizə əmanət edə bilərsiniz. Kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirik.